Gəldi dolu söz, qoy səslər yüksəlsin. Bax tarixin üzünə qanlı yazılıb, Məhəmmədin adı zorla qazılıb. Çox arvadlılıq deyirsən, uşaqla yataq. Bu necə peyğəmbər, bu necə qadaq? Qız uşağı gəlin olur, adını qoyurlar halal. Bu müqəddəs dediyimiz sadəcə bir saxtakar. Məsum həyatları məhv edib zorla, din adına cinayət, belə tarix yoxdur normal. Qılınc çəkdin, dedin inan ya öl. Bu necə iman, bu necə yol? Qorxu içində bir cəmiyyət qur, amma unutma, haqq da bir gün doğur. Din deyir, iman deyir, amma nədir bu? Zorla qəbul etdirilən qanlı bir tabu. Qılınc çəkdin, qan tökdün, haqq getdi. Həzrət Turqut deyir, bu İslam bitdi. Qadın mallar kimi alınıb satılıb. İnsanlıq harda? O çoxdan yatıb. Miras yox, səs yox, hüquq yoxdur. Bu necə ədalət, bu nə uşaq oyunu? Cinayətlər bağışlanır, qan batır yerə. Qatilin əlindən gəlir belə gülüşlərə. Hüquqdan əsər yox, əxlaq ölüb. Bu sistemin adı cahillikdir görüb. Savaş təbliğatı fəthlə dolu illər. Ya din, ya ölüm dedin, bu necə biliklər? Dinlə yox, zorla qəbul etdirilən inanc. Ədalət yoxdursa buna qalsan usanc. Ritimlə gəl, sözlər batar ürəyə. İslam yalanlarla dolub, inanma heç nəyə. Həzrət Turqut söyləyir, sətirlər kəsər. İndi başlasın tarixə yazılsın əsər. Tarixdə qalmısınız, bugün yoxdur yeriniz. Elmlə gəldik, batdı əfsanələriniz. Zorakılıq bitdi, haqq gedir danışır. Dünya dəyişir, dinlər çürüyür, dağılır. Yıxılan taxtınızda yalanları yatıb. Hər ayə, hər hadisə qanla yazılıb. Bugün bərabərlik insanlıqla doludur. Məhəmmədin yolu tarixin tozunda yox olur. Məhəmmədin yolu tarixin tozunda yox olur.